Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 18-də Oksfordda qarşı tərəfin müraciətinə əsasən Çex Respublikasının baş naziri Peter Fiala ilə görüşüb. Görüşdə ölkələrimiz arasında siyasi dialoqdan məmnunluq ifadə olundu. Peter Fiala Azərbaycan ilə Çexiya arasında münasibətlərin strateji xarakter daşıdığını və əlaqələrimizin çox möhkəm təməllər əsasında qurulduğunu bildirdi. Qeyd etdi ki, Çexiya Azərbaycan ilə münasibətləri bundan sonra da inkişaf etdirmək niyyətindədir. Azərbaycan-Çexiya əlaqələrinin dinamik sürətdə inkişaf etdiyini deyən dövlətimizin başçısı münasibətlərimizin strateji tərəfdaşlıq xarakteri daşımasından məmnunluğunu bildirdi. Görüşdə Azərbaycan ilə Çexiya arasında enerji, o cümlədən neft-qaz sahəsində əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Hazırda Azərbaycan neftinin Çexiyaya ixrac edildiyi, həmçinin qaz sahəsində əməkdaşlıq üçün böyük perspektivlərin olduğu vurğulandı. Azərbaycan qazının artıq Çexiyanın qonşu ölkələrinə ixracının təmin edildiyi bildirilərək Çexiyaya ixrac üçün də yaxşı imkanların olduğu qeyd edildi. Söhbət zamanı iqtisadi-ticari əlaqələrin daha da genişləndirilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Çexiya şirkətlərinin Azərbaycandakı fəaliyyətinə toxunuldu. Siyasi, iqtisadi, ticarət, investisiyalar sahəsində əməkdaşlıq məsələləri müzakirə olundu. COP29-un Azərbaycanda keçirilməsi münasibəti ilə dövlətimizin başçısını təbrik edən Peter Fiala dəvətə görə təşəkkürünü bildirdi və bu tədbirdə məmnunluqla iştirak edəcəyini vurğuladı.